بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد وآله ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين نحمده ونستعينه رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي صدق الله العلي العظيم الله تعالى عبادت طاعتimizi قبول eləsin inşallah Allah Taala bu mübarək günü tamam möminlərə xüsusən bu cəmdə əyləşənlərə mübarəkdər qərar versin inşallah Allah Taala bizi həqiqi namaz qılanlardan qərar versin inşallah Dünya və axirətdə Peyğəmbər və Əhl-i Beytinin ziyarətindən və şəfaətindən bir nəsib eləməsin inşallah. Allah Taala özümüzü, nəslimizi, bədi nəslimizi bu yolda sabit qədəm eləsin inşallah. İslamın, müsliminin, düşmənlərini tezliyicə məhv nabud eləsin inşallah. İltiması da eləyənlərin, müşkülləri olanların, xəstələri olanların Allah Taala müşkülləri tezliyicə həll eləsin inşallah. Xəstələrimizə şəfaya acil inayət eləsin inşallah. Söhbətdən əvvəl mən qardaşlar yenə də həmişəki kimi işıq pulmaya da görə iltiması da eləyiblər. Əlbəttə həmişəki kimi yox, bir ay bundan qabaqdakı kimi. Amma elə keçən aydan da biraz astatqamız qalmışdı. Puldan yox ha, borcdan. Onu da çatdırıb nəzərinizə. İnşallah möminlər İstəyirlər işıqda otursun da, gərək işıqların özləri yandırsın, elə deyir, başqa əlac yoxdur. İnşallah, tamamən bunu demirəm, o pul verəsizlər, zehnimə gəldi dedim, qədim molluların adəti idi. Tamamən ehsan eləyənlərin əmvatini inşallah zəxiri ahirət olmaqlarına səlavat zikr eləyəcəm. Allahümme səllə ala Muhammed. Bəhsimiz də məsuliyyət və təklif barəsində idi. Keçən dəfə gəldi bir yerə çatdıq ki, dedik, təqvalı olmaq insanın iman gətirməyi və təqvalı olması tək insanın behiştində, axirətində, əbədi saadətində elə bir təsir qoymaqla tamamlanmır. İnsanın maddi və iqtisadi vəziyyətində nə olur? Təsir də qoyur ki, ayəni də oxuduq ki, əgər əlbəttə hər cəhətdə də ayə oxuduq keçən dəfə ki, təqvalı olsunuz, Allah Taala sizi elmləndirər. Yəni, ayə varımız idi, təqvalı olsunuz, Allah Taala sizin üçün furqan qüvvəsi, yəni haqqı batildən, yaxşını pisdən ayırmaq qüvvəsi qərarı verər. Bir dənə də ayə oxuduq ki, Lovənnə əhlər qura amənu vəttəqav, ləfətəhnə əleyhim bərəkatı minəssəmai vələrsə. Əgər cəmaat təqvalı olsaydılar, iman gətirib təqvalı olsaydılar, yerin göyün bərəkətin biz üçün nazil ilərdik və yerin bərəkətin üzə çıxarlardıq. Və hətta bu misalı da vurduq ki, imam zaman hakimiyyətində inşallah ki, insanlar ehtiyatsız olacaq və hətta varımızdır rivayətlərdə ki, sədəqə verməyə, ki, sədəqə ki, yığırıq, ayırırıq indi məsələn, onu vəsiyyət edəcəklər ki, məsələn, fəqir görəndə verərsiniz. İndi bilmirsən, hansı fəqirə verəsən. Amma onda vəsiyyət olunacaq ki, məsələn, xumsdır, zəkatdır, ya sədəqədir. Bunu, məsələn, kişilər övladlarına vəsiyyət edəcəklər, əmin adamlarına vəsiyyət edəcəklər ki, nə olsun, harada fəqir gördünüz, imkansız gördünüz, bunu nə edərsiniz, verəcəksiniz. O, həmin İslam cəmiyyətinin, İslam camiyəsinin Allah istəyən bir cəmiyyət və camiyyə kimi olmasıyla əlaqədar olacaq ki, həmin bu ayə təhəqqüq tapacaq, insanlar iman gətirəcək, insanlar təqvalı olacaq, Allah Taala da əvəzində yerin göyün bərəkətini nəyəcək, onlara nazil edəcək və keçmişlərdə də belə bir şeylər olub. Hətta mən tarixi Ənbiya-i Rəsuli Məhəllatı da ki, o ustadlardan biri var Rəsuli Məhəllatı, onun ki, özü böyük mühəqqiqdir, tarixi Ənbiyasında, Peyğəmbərlər tarixində
yazır ki, Hazreti İdris Peyğəmbərin dövründə hətta insanlar 3 mərtəbəyə qədər evlər tikirdilər. Rifah halları o qədər yaxşılaşmışdı və o qədər imkanlaşmışdılar. 2 mərtəbə və 3 mərtəbə də evlər tikirdilər və elə ondan da bədbəxtçilik üz verdi onlara ki, hətta o vaxta qədər göydən mələklər gəlib adi insanlarla yer üzündə dostluq eləyərdilər. O bütpərəstliyin də deyirlər ilk bir növrəsi Hədrəsi İdris Peyğəmbərin dövründə qoyuldu. Səbəb də elə o insanların harınlaması oldu. İnsanlar harınladı, ondan sonra ki, məsələn, hamı dedi ki, yaxşı, mən özümə görə bir kişiyəm, pulum da var, qoy elə bir dənə də Allah düzəldim, elə bildi ki, Allahı da pulla düzəltmək olur ki, elə bugünkü zamanədə o əqidədə olan çox adamlar var. Elə başladı sitayişə, deyir, o gündən də ancaq məmur mələklər gəldi yer üzünə. O mələklər ki, aşiq idilər, müştaq idilər, gələrlər yer üzündə olan insanla. Çünki mələk başa düşür ki, insan bir həddidə ondan artıqdır Allah yanında, onu görür. O mələklərin hamısı müşahidə elədi ki, Allah Taala Adəmə səcdə eləməyi nə elədi? Əmr elədi. Da bilmirəm indi onu necə yozurlar bizim müşrik bilənlər ki, Allah kimi Adəmə səcdə eləməyi nə elədi? Əmr elədi. Orada şirk oldu, olmadı. Mən onu bilmirəm. Mən bilirəm, ancaq bunlar necə izah edir? Onu bilmirəm. Allah Taala ki, Həzrəti Adəmə səcdə eləməyi əmr elədi, o Adəmin adəmliyində idi, üstünlüyündə idi, mələkliyində döyürdü. Və bütün mələklər də bunu hamısı görmüşlər, müşahidə də elədilər. Bəs mələklər də elə Adəmin üstünlüyünü ondan bildilər və başladılar yer üzünə gəlib adamlarla nə eləməyə? Dostluq eləməyə. Hətta mələk ki, Cəbrəili əmindi, Allah onu tərif edəndə əmin tərif edir, ondan sonra şədidil quva deyir, ona çox qüvvətli bir nəfər. Məsələn, Peyğəmbərin elmi barəsində söhbət gələndə deyir, əlləməhu şədidil quva. Onu çox şiddətli bir qüvvətli bir varlıq öyrədib. Yəni, heç vaxt mən ki, sözü demişəm ona gətirib o Peyğəmbərə deyə ki, Peyğəmbər bu cür əmindir, siz tanıyırsınız, o vasitə də şədidil quvadır. Heç vaxt o yolda onu itirməz, yadından çıxartmaz. O cəhətdə məsələn şədidil quvadır. Əmin olan mələk şədidir, ən müqərrəb olan mələk ki, Cənab Cəbrəildir. Həzrəti Peyğəmbərə deyir ki, ey haşi, ya Rəsulallah, mən də insan olaydım. Həzrət soruşur, niyə? Nə üçün insan olmaq istəyirsən? Neçə dənə şey sayır ki, gələn məsələn təşrih cənazədə iştirak eləyəm, gələn cəmaat namazında iştirak eləyəm, gələn müsəlmanların istimai, 5 dənə ya 4 dənə şey sayır ki, o yadımda olanları cəmaat namazı ilə təşrih cənazədə iştirak eləməkdir ki, görün bu əməlləri Allah Taala nə qədər fəzilət verir, çünki onu biz görmürük, amma mələk görür. Çoxu da onun əli ilə gəlir, keçir. O baxır, görür, Allah mənə bu qədər qiymət vermir, Allah mənə bu qədər dərəcə vermir, amma bir dənə adam durdu, yuxulu-yuxulu elə atdı özün məsidə, Allah ona bu qədər dərəcə verir. Ya məsələn, biri öldü, biri getdi onun elə cənazəsində iştirak eləməyə, indi qohumdur, uzaqdır, qonşudur, nədirsə, Allah göyün o qədər rəhməti nazil olar o adamların üstün orada, mələklər onu əməlli başlı hiss edirlər. Ona görə məsələn, Cənab-ı Cəbrəl ki, müqərrəb bir dənə mələkdir, o arzu edir, təmanlı edir ki, məndə nə olum? Bəndə olum. Və bu yandan da Cənab-ı Cəbrəl insanlara nisbət bir başqa xoş təəssüratı var. Ola bilər başqa mələklərdə bu olmasın. Amma sırf Cənab-ı Cəbrəldə bu təəssürat hələ kainat yaranmamışdan var idi. Çünki Cənab-ı Cəbrəlin ustadı insan olub. Məlum, bilirsiniz də kim olub? Deməyə ehtiyac yoxdur ki, kim olub? Ustad üçün insan olub, müəllim üçün insan olub. Ona görə təəssüratı onun barəsində çoxdur və istəyir ki, təbiidir, şagird istəyir nə ola? Müəllimi formasında ola bütün cəhətlərdən, hətta vücud cəhətindən də, quruluş cəhətindən də, xasiyyət cəhətindən, hər bir cəhətdən ona görə istəyir nə ola? İnsan ola. İnsan ola, pəs bu mələk ki, bu insan bu cürə olmaq istəyirdi və insan kimi olmaq istəyirdi, gəldi nə oldu və yeryüzünə gəlməkdən imtina elədi. Yəqin Cənab-ı Cəbrəl də əgər məmuriyyət olmasaydı, heç gəlməz. Çünki bütün mələklər hamısı yeryüzündən çəkildi. Səbəb nə oldu? Dedilər, yeryüzü bulaşdı, çirkləndi.
Nə ilə işləndi yer üzü? Yer üzünün paçlığı nədir? Torpağın elə bir qiyməti olmaz ki, çünki Kəbə var üstündə ora qiymətlidir. Yoxsa torpaq elə buranın Masazırın torpağı ilə, Kəbənin torpağında, Bakının torpağında, Kəbənin torpağında nəfər var? Çünki Kəbə üstündə, Məkkənin torpağında, Kəbə üstündədir. Çünki bələdül əmin ki, Allahdan istədi Həzrəti İbrahim oranın olmasını, indi həccə gedənlərdə nədir? Bələdül əminə gedirlər, gərək bunu düşünsünlər. Bir yerə gedirlər onun təvaf eləməyə ki, doğrudan da elə Kəbəni təvaf eləmək də bir növ şirkidir də. Daşın başına fırlanırsan da elə deyir. Onu niyə şirk hesab eləmirlər bu külbaşlar? Hə? Onu Allah deyib, belə əyinməyə də təvəssül eləməyə Allah deyib də. Onu Lermontov deməyib ki, elə deyir. Bunlar dəlil gətirirlər ki, hələ orası yadında qalsın, yadıma salarsan. Ki, bütpərəstə də deyirdi, ha ula şüfə anə ində Allah. Bunlar tüzza filan, bəs məkən bunlar, Allah elə yeri göy yaradan Quran deyir. Onlardan soruşanda, mən xələqət səmavatı vələrz, ləyə qulunin Allah, yeri göy kim yaradır, deyirdilər Allah. Və bunlar nə deyir, bunlar bizim şəfilərimizdir. Bizə deyir, hər şeyi Allah yaradır, hər şey Allahın əlindədir, hər şey onun hökmündədir. Elə? Bəs bunlar bizim vəstələrimizdir, şəfilərimizdir, sözü üstsüz, düzdür, sözləri üstsüzdə düşür, eyni şeydir. Amma həmin sən deyən məsələdir, acı. Orada bütün bu yonub deyirdi mənim şəfiyimdir, amma burada bunları Allah deyib ki, bunlarla gəlin mənim qapıma. Necə ki, insanların arasında da o məsələ vardır. Yüzsə, sən gedirsən, xahiş edirsən, qulaq asınır, kimisə götürüb aparırsan, qulaq asır. Buna Allah özü qərar verir. Pəs o adam, hörmət qazanın mənim yanındakı, sən gələndə baxmadım sözü, o gələndə baxdım onun sözünə. Bu Allahın qərar verdiyi bir məsələdir. Hər halda işimiz yoxdur. Onlar ki, gedirlər Kəbiyə, gərək məsuliyyətin başa düşsün. Bir adam ki, 15 dəfə Kəbiyə gedib gəlib, bir az da zaylaşıb, onun birinci mənasıdır ki, Kəbəni başa düşməyib. Hara əyəğin qoyur, ora başa düşməyib. Kim orada qədəmatı, məqamı İbrahim deyəndə başa düşməyib. Şiyə bilmir ki, imam zaman gəlib oranı təvaf eləyəndə hansı ixlasla, hansı formada, hansı düşüncədə, hansı xəyalla, hansı itaətlə, hansı xuşu-xuzunla oranı nəyir, təvaf eləyir və o necə həsrətdədir ki, elə gəlsin bu şiəsi ilə onu açıq-aşkara surətdə nəyəsin, təvaf eləsin, onu başa düşmür. Görsən, elə 10 dəfə gedib gəlib, elə həmin namazdır, həmin orucdur, həmin xasiyyətdir. Elə deyir, yenə gedəcəm. 10 dəfə gedib gəlmək, hələ bunu başa salmayıb ki, gedə bilməyəni birin göndər. 10 dəfə gedib gəlmək, hələ bunu başa salamayıb ki, yetimin də birin göndər. Hələ elə özü gedir. Və nə vaxta qədər? Əli İbn-i Yəqdindir, ya kimdir? O dəfə də dedim, adı yadıma düşmədi. Deyir, 21-ci dəfə də başa düşdüm ki, mənim həccim qəbuldur. Bundan qabaq ki, 20 dəfə nədir? Qəbuldür. Nədən deyir ki, onda mən çağırdılar, bunda hamısında özüm gedirdim. Niyə gedirsən 10 dəfə? Deyir, ləzzət eləyir adamı. Həh, onda bozbaş da elə bir həccin ziyarətində olsun da gərək. Elə deyir, yağlı ola, küftəsi, yanında da noxudu ola. Bu boyda da belə qəşək yumşaq parçası ola. Həyatdır da əməlli başdır. Hə? Onda gərək, onda yiyəndə neynəsən? Bir həccin savabını verir adama. Niyə? Ləzzət eləyir. Ləzzət deyir qardaşım eyyar. Əgər qərar olsa ibadətdə, Kəbədə, Təvafda, Kərbəlada, Məşəddə, ondan sonra nə bilim, oruc tutmaqda, namaz qılmaqda, gecə namazına durmaqda, nafilə qılmaqda, müstəhəb oruç tutmaqda, müstəhəb namaz qılmaqda biz şəxsiz ləzzətlərimizi nəzərdə alaq, Allah qiyamətin günündə bizə nə verəcək? Heç nə. Niyə? Gecə 12 istəyirdin, onu da aldın da. Elə deyil. Biri xərman vaxtı gəldi birinin yanına, dedi, 7 kisə buğda verməlisən mənə. Deyirsən, kisində danışdım onu. Dedi, niyə? Dedi, mən aşıqam da, aşıq filan kəs. Mənə sən o vaxt filan dedi, axı mən sənə heç yadıma gəlmir. Dedi, axı filan kəsin toyunda var idi, dedi, hə. Yadında da mənə dedim, bir dənə oxu, mən də oxudum, ha, ləzzət elədi sənə. Sən də dedin ki, gələrsən 7 kisə sənə xarmandan, bu dedi, ona görə gəlmişsən, dedi, hə, dedi, söz, axı mənim heç, dedi, niyə? Dedi, qardaş, sən bir də, nə bilim, əsli kərəm oxudun, bizə ləzzət elədi, xoşumuza gəldi. Mən də sənə dedim ki, əsli kərəmin başqa forması, gələrsən 7 kisə buğda verirəm, o da sənə xoşuna gəldi. Şot da qutardı, elə deyir, şot oldu, qutardı, getdi. Allah da adama deyir ki, sən ləzzət istəmişdin, ləzzəti də bozbaşdan tutdun da elə, elə deyir. Sən ləzzət istəmişdin, Kəbə sənə ləzzət eləyirdi, o ləzzəti də aldın da, hələ getdin, mütəkəbbür deyilədi. Hətta biz o Kəbəmizi bütün, baxın, Kəbə ki, meyrajdan artıqdır, həd ziyarəti ki, meyrajdan artıqdır, elədir.
Adam gündəki 5 dəfə meyraca gedir, aa buradan. Bunu dərk eləməsə, onu heç dərk eləyəməz. Çünki buradakı məqam, oradakı məqamdan üstündür. Peyğəmbər deməyib, əssəlatı meyracı müəmin, özümdən demirəm ki. Ya Resulullah, ya sən getdin meyraca, biz namaz qıldın, qıldıq, oruç tutdun, tutduq, xums verdin, verdik, zəkat verdin, verdik, cihada getdin, getdik, həccə getdin, getdin. Axı bir şey var, ora sən getdin, biz gedə bilmədik. Çox yer var, Peyğəmbər getdi, biz gedə bilmirik. Ancaq bizim gözümüzə görkən odur. Nədir, ay bala, sən meyraca getdin, biz gedə bilmədik. Yox, elə deyil. O cürə deyir ki, mən bir dənə ibadət və savab feyzinə yetişəm, siz ona yetişə bilməyəsiniz. Nədir? Dedi, mən ki, o meyraca getmişəm, amma siz gündə 5 dəfə gedə bilirsiniz. Ya Rəsulullah, nədir? Dəssəlatı meyracul müminin. Namaz müminlərin meyracıdır. İndi bir adam ki, meyraca gedir gündə 5 dəfə. 40 ildə də namaz qılır gündə 5 dəfədən. Elə, vur gör neçə il edir, neçə min edir. Və bu neçə min dəfə gedin meyraca, hələ hesinə qanmayıb, o Kəbədən də bir şey tutamayacaq, Allah yetişsin dadına. İndi bəlkə də innəl həsənat yüzihibinə səyyat babından bəzi məsələlər, ondan sonra o bayaq dediyimiz şəxslər bir nə olalar? Əl atalar, kömək eləyələr, nəsə bir yerə yetişələr, ondan sonra yetişər. Və illə bu formada yetişməlidir. Bu formada yetişməlidir. İnsan gedə ora, məsələn, qayda gələ bu formada təzədən bir də üzü ola qayda gedə ora, ona elə də oradan üz lazımdır. Ona da oradan üz lazımdır. Gələ insan düzələ gedə. Düzdür, çətindir bu məsələləri dərk eləmək, dərk elətdirmək, başa salmaq, ondan sonra hətta danışmağın özü, məsələn, burada 10 dəfə, mən niyə görə deyirəm 10 dəfə həccə gedib? Burada 10 dəfə gedən yoxdur, adam onun yanında desə, qorxur ki, durub adamı vıra. Elə deyir, İmam Səccad əleyhissalama dedilər ki, sən nə eləmsən, siz nə eləmsiniz, sizi belə əsir eləyiblər, bugünə salırlar. Dedi, haqqı demişik, dedi, o nə haqqdır belə? Dedi, deyim ondan bir insana, dedi, sən ki gəlibsən burada naməhrəmdən belə üzrə durub danışıbsan, ərindən icazəsiz gəlmirsənsə Allah sənə lənət eləsin. Ərin sənə icazə veribsə Allah sənə də lənət eləsin, ərivə də. Götürdü yerdən bir dənə daşı vur deyim ama küfədə. Haqqı bu, haqqı da deyəndə o cür olur. Gərək elə danışasan ki, deyir, acığına gəlməsin. Ben onda mən nə danışım? Allah deyib ki, lillah olsun da, namaz, oruc, əmri, bir məruf, nəhzi, əzmünkər, təvəlla, təbərrə, lillahi rəbbil aləmində. Həzrəti İbrahim ki, o Məkkə gedir, sana dedi, innə səlati və nusuki və məhyayə və məmati lillahi rəbbil aləmin. Allah mənim namazım, ibadətim, bütün diriliyim və ölüyüm hamısı sənə məxsusdur. Amma mən eləmirəm də onu. Gedirəm Həzrəti İbrahimin yolunu getməyə, amma nə eləmirəm? Onu eləmirəm. Hər halda işimiz ondadır ki, bu qayında düzdür bizim danışılmağımız bir az keçib vaxtından, elə bir az tez danışaydı o mövzuda. Elə o bir məsələdir ki, insan gərək edə orada düzələ gələ. Düzəlməsə gəldi, çətindir məsələ. Və bu işlərin heç biri insanın zövqi ilə deyil, insanın istəməyi ilə deyil. Əsə ən təkunə təkrəhu şeyən və həvə xeyrun ləkum və əsə ən tuhubbu şeyən və həvə kurhun ləkum, şərrun ləkum. Allah Quranda deyir ki, sizə döyüşü vacib elədir. Sizin də döyüşdən acığınız gəlir. Elə deyir ha, hər acığınız gələn şey sizin ziyanınız olsun, hər xoşunuz gələn şey sizin xeyriniz olsun. Biz çox şey bilirik, fikirləşirik ki, bu bizim ziyanımızadır. Mənim məsələ yadıma nə düşdü? Mövzudan bir az uzaqlaşdıq da, indi qayıdar o inşallah mövzuya. Ayətullah Şəhid Mürtəzə Mütəhhəri, baxırdım təsadüfən, kitab keçmişdi əlimə, elə kitab əlimin içindədir, yəni mən kitabı açmışdım təsadüfən, gördüm, baxın şək məsələsində, şək, tərdid, bu cürə məsələ, bir neçə dənə şeyi misal vurub, deyir, çox adam, birisi deyir, şək pis şeydir. Şək pis şeydir, niyə? Çünki dalıcan yəqin gəlir. Elə deyir, insan heç vaxt şəkkə düşməsə yəqinə yetişə bilməz. Ən azı bir tərəddüd insanda baş verir. Görəsən, Allah budur, budur, bu bilir ki, budur. Görəsən, imam budur, bu bilir budur. Elə deyir. Görəsən, bu imamdır, ya imam deyir, nəticə yetişir. Və düzdür, çox şəkkilər də var, insanı pisliyə aparar. Üst-üstə götürəndə deyir ki, heç yerdə şəksizlik şəkk eləməkdən üstündür. Yəni, belə deyir ki, hər yerdəki şək yoxdur, o halət şək olan halətdən olsun, üstün olsun. Elə, misalı, aydın olacaq tam şəkildə. Heyvan şək eləmir heç vaxt. Heyvani halda heç vaxt insani halda nədir? Üstün deyil.
Odur ki, biz o şeylər ki fikirləşirik ki, bu bizim xeyrimizədir, mümkün insan hamı fikirləşsin, filan kəs bəxtəvərdir, şəkk eləmir. Elə, da 70 ildən sonra məlum olub ki, dədbəxt filan kəs 70 il bundan qabaq bu məsələdə şəkk eləsəydi, müraciət eləyib, birindən soruşayıb, düzün əmələ gətirəcəkdi. Elə, şəkk eləməyib, ona görə elə şumlayıb tərsəsinə 70 il. İndi də nə çənə qalıb, nə diş qalıb, nə qapaq qalıb, nə protez qalıb, nədir? Görürsən, deyir, bala protezimsin, ürəyində deyir ki, əşi dayı, neyini sənə bir dənə də protez üzətdirirsən, hələ bu protez sənə yola verəcək də. Hə? O, bu da bala. Hə? O, hamımız gülür ya, mən də gülürəm, hamımızın başına gələcək. Elə bilirsiniz, elə məsələn də bizim cəmiyyət elə oğullar yetişdirir ki, gələcəklər qoca vaxtında qocaların ayağını yuyacaqlar. Bu internetlə, bu saytla, bu televizorla, bu serialla, bu namazla, bu cəmiyyətlə çətin məsələdir. Demirəm, Allah lütf eləyəcək indi belə kiminsə anası namaz üstündə olacaq, amma çətin məsələdir bu məsələlər. İnsanlar valideynləri dallarına minzirib gəzdiriblər, fürsət biliblər, özdə bildikcə ölümləri yaxınlaşır, daha çox, daha çox. Niyə? Nemət əldən çıxır, sabah ata olmayacaq adam onu dalında gəzdirsin, ana olmayacaq ona can desin ki, hər kəlməsinə Allahın mələkləri nəyəsin, o qədər onun üçün sabah bərəkət gətirsin, töksün ayağının altına. Bu olmayacaq. Və o neymətdən də insan bir dəfə məhrum oldu, da qutardı. Bəzi neymət var, düz deyir, su gəlibsə bir dəfə də gələcək. Amma bu elə deyir. Elə, nə nənəm qalmır, nə babam qalmır ki, təzədən mən üçün dədiyini ata doğalar. Elə deyir. Bu qaydasıdır. O qədər ki, baxın, özdə bir dənə şey deyim sizə, belə çıxmışıq fırlanaq bir yanda da, qaydarıq, qayıtmalı oldu, təvəkkül Allah, elə deyir. Bir dənə məsələ deyim sizə, bizim nemətlərə və bu əməllərə, bu işlərə, bu məsələn elə indi həcdən danışmışıq da, bu həccə sayğısızlığımız bilirsin, nədir? Keçən dəfə buna çox işarə elədim mən, təkrar eləyirəm. Biz baxın, bir var, baxırsan sənə verilən hədiyyə. Elə, bir də var, baxırsan, yəni iki cür olar da, bir hədiyyənin özünə baxıb qiymət verərsən, sənə təklif olunan işin özünə baxarsan, o işə münasibət bildirərsən, bir də var, işi təklif eləyən və hədiyyəni verən, muhti, muhti. Hə? Ola bilər, məsələn, mənim bir dənə üzüyüm var, 1 manat, amma İskəndər Padişah bağışlayıb onu mənə. Ola da var, mənim məsələn, qızıl üzüyüm var bir dənə, 1000 manat, amma elə bilə özüm kimi dənə adam bağışlayıb. 100% satmağa qalanda deyəcəm, bu İskəndərin üzüyüdür, verin mənə bu şeydir. Bu bizdə var, amma çox əfsus ki, biz mənfi yerlərdə bunu istifadə edirik, ya maddi məsələlərdə. Biz həmişə hədiyyə baxırıq. Olur da bizə məsələn, indi toyda, ad günündə, nə bayramda, mövludda, nədəsə bir adətimizdə bu millətləri, müsəlmanların adətindədir, insanların adətindədir, bir-birinə bu hədiyyəni verərlər. Biz heç vaxt o hədiyyəni, məsələn, ölçüsün düzgün hesablamırıq da. Əksər üst-üstə nə gətirib? Nədir? Amma kim gətirib? Və yaxud da ki, qiyməti nədir? Kim gətirib? Və nə münasibətlə gətirib ki, hədiyyənin əsas dəyəri ondadır? Onlara görsən əhəmiyyət vermirik. Elə? Onun nəticəsində də nankorluq bütün insan bəşəriyyət sinifində, cəmiyyətində baş alıb gedir. Hər gün. Məsələn, Peyğəmbərin qədrini niyə bilmədilər? Çünki Peyğəmbərin özünü nədir, kimdir, ona fikir vermədilər və kimin tərəfindən seçilib, onu fikirləşmədilər, onu düşünmədilər. Nəticədə də məsələn, gəlirdi, uzanırdı məhdisdə, əyğın qaldırıb qoyurdu bura, deyirdi, hədisini ya Muhammed, nağıl danış qulağa sax. Amma Yahudi durur gəlirdi, Məsihi dururdu Avropadan gəlirdi, hikmət soruşurdu, fəlsəfə soruşurdu. Deyirdi ki, məsələn, bu məsələdə əqidə özü necədir? Elə, görsən, onların soruşmaları idi, keçən dəfələrdə gəldim, dedim ki, o yerin hərəkətini kəşf eləyən, yerin cazibə qüvvəsini kəşf eləyən, nə bilim, nəyi kəşf eləyənlər hamısı onlardan oldu. Birinci yer üzündə kim dedi ki, mən yer göyün yollarına, yerin yollarına yaxşı bələdəm? Müsəlmanların rəhbəridir, yox. Bəli. Kim birinci yer üzündə dedi ki, sınıq qabda yemək yeməyən orada şeytan oturub?
Əli əleyhissalam. Çünki şeytan yəni mikrob oturub. Mikrobu kim kəşf eləyib? Müsəlmanların rəhbəri. Birinci yer üzündə kim deyib ki, mən icazə vermədiniz, imkan vermədiniz, istəyirdim Fərat çayından sizin evlərinizi işıqlandıram. Əli əleyhissalam, müsəlmanların rəhbəri. Amma bu işlərin hansı müsəlman elədi? Heç birini. Niyə? Müsəlman gəlib məsciddə ayağın qoyub deyəndə həddisini Avropadan, nə bilim, Asiyadan, oradan burdan Məsihi gəlirdi, Peyğəmbərdən inirdi, Həzrəti Əlidən, Peyğəmbərdən elm öyrənirdi, mərifət öyrənirdi. Bir kəlmə sözlə də hə yox eləyirdi, çıxıb gedirdi. Çünki onlar baxırdı. Onlar Məsihiliyində, baxın, cəmiyyət var, büyünləri, ruhaniyyətin orada heç qiyməti yoxdur. Cəmiyyət də var, elə dərin qiyməti var ki, həbbi kəlməsi ilə hər məsələ həll olunur. Bizim cəmiyyətdə o şirk gəlmişdi yeryüzünə Həzrəti İdris Peyğəmbərin dövründən, yeryüzünü çişləndirmişdi, o yeryüzündə da ləyaqət qalmamışdı, mələk gəlsin orada da mələki çəkən bir şey qalmamışdı, gəlib Ərəb cəmiyyətinə elə çıxmışdı, hətta nübüvvət də gözdən düşmüşdü. Amma o biri cəmiyyətlərdə qalırdı, gəlib o cürə şey soruşub gedirdilər. Pəs bilirdilər nübüvvət nədir və kimin tərəfindən gəlir. Amma biz əfsus onu da bilmirik. Görsən birinə deyəndə Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm hətta heç o salavat da deməyəcək. Ha? Sən qəsdən uzadırsan sallallahu aleyhi və aleyhi və səlləm deyirsən bəlkə bu öküz bir şey təsir eləyə buna. Belə bir cümlədir. Deyir hə Fridrix Engelesində belə söz. Ay görünən gəlsin dədöyün girsin Fridrix Engeles. Girsin bir 3-4 dəfə çıxsın. Mən Peyğəmbərdən danışıram bu Engelesi misal gətirir. Elə hətta salaba, Əli əleyhissalam belə görsən məsələn bir dənə Məsih alimi. Gör nə qədər özədir. Kalustuk da bəy, o qədər naziləşib, modalaşıb, güya modalaşıb, elə belə. Elə bilsən boynundan bir dənə nədir? Züvə asıb, o paltar asırlar ondan. Özü də professor, əlində də bu da diplomu. Kim verdi, hardan aldı, nə tər aldı, haçan oxudu, haçan yatdı, haçan durdu. Heç müsəlman yatır, üzr istəyirəm də o boyuna qusur gəlməyi, belə baş çəkmir, vermir. Bu yatır, durur, olur bir dənə professor, ha? Ona görə də sən Əli əleyhissalamla danışanda nə deyil? Niyə cəmiyyət bu cürə yorğulub? Və elə bu cürə də qoymayacaqlar bu Əli əleyhissalamı tanımağa. Qoymayacaqlar Həzrəti Peyğəmbərin məqamını. İndi biz elə bilirik ki, bizim cəmiyyətdə düşmənçilik ancaq imamətlə, əslən o cürə deyil. Nə qədər imamətlə düşmənçiliyi var bir günləri yer üzündə, belə də nübüvvətlə düşmənçiliyi var. Niyə? Çünki bunlar bilirlər, cəmiyyətdə imamət tanınsa, nübüvvət də tanınacaq, nübüvvət də tanınsa, imamət tanınacaq. Onlar ki, imaməti tanımayıblar, heç onlar nübüvvəti də tanımırlar. Niyə? Çünki Peyğəmbəri tanıyan Peyğəmbərin sözünün üstündə gəlib şəkki tərdid eləməzdir ki. Zürarə imaməti tanıyırdı, İmam Sadiq əleyhissalamın barəsini deyəcək, İmam Sadiq ağacdan bir dənə narı qıra, iki yerə bölə deyə, yarısı halaldı, yarısı haramdı, zərrə qədər nə halalında, nə haramında şəkk eləmərəm. Bir adam ki, Peyğəmbər ona deyəndə ki, hətta gətirin mənə kağız qələm qoy, yazım, nəyəsiz, məndən sonra zəlalətə düşməyəsiz, deyə ki, bu sayaqlayır, o imamət tanımaz da. Ya bir adam ki, məsələn, Peyğəmbərə səhv qayıl ola, Peyğəmbərə ismət qayıl olmaya, o imaməti tanımayacaq. Cəmiyyətdə iki düşmənçilikin ikisi, hər ikisinə düşmə, hətta məada qarşı, qiyamətə qarşı. Niyə? Çünki insan hətta qiyamətə də qayıl olsa, axır onu vurub burnuna vurub, qaytarıb məcbur olacaq, gətirəcək, çıxardacaq bu başa. Ona görə belə məsələlər gedir. Biz o nübüvvətin və imamətin nə özünü tanımırıq, nə də heç olmasa kim verib onu, tanımasa o da bu flankəs daha bükək saxlayaq bir qiymətli formada ta flankəsi görəndə soruşaq bu nə idi. Elə, bax, işqallarımızdan biri də odur. O rəhmətli şairin bir dənə qəşək sözü var. Mən soruşdum, hərə biri Sədi dedi, biri Hafiz dedi, biri dedi. Amma o ki, 100% dedilər, deyilər, Molla Əhməd Nəraqinin kitabında gətirib onu, rəhmətli kimdənsə deyir, be cəhan xürrəm əzan əski, cəhan xürrəm əzus. Aşıqəm bər həmə aləm ki, həmə aləm uzun, əz olsun. O orijinalini mən tərcümə eləyəcəm, düz də orijinalın yerini verməyəcək. Amma elə mövzumuzun düz elə peçatıdır. Ve cəhan xürrəm əzan əski, cəhan xürrəm əz olsun. Dünyaya ona görə sevinirəm, dünyaya ona görə bağlayam ki, dünya ondandır.
Aşıqam bər həmə aləm, ki həmə aləm əz olsun. Bütün varlıq aləmim hamısına aşıqam, ona görə ki, bütün aləm hamısı ondandır. Bəs bu eşqin, bu məhəbbətin heç vaxt ziyanı olmaz. Dünyanı niyə sevir? Çünki ondandır. Dünyanı niyə bir niyaya sevinir, dünyada olmağına sevinir, dünyaya bağlıdır. Çünki dünyanın sevinci ondandır. Bə cəhan xürrəm əzanəsəm ki, dünyaya ona görə sevinirəm. Cəhan xürrəm əzus dünyanın sevinci ondandır. Pəs o ki, Quranın ayəsi silğət Allah deyir, Allah rəngi deyir, Allah formulu deyir. Elə odur ki, yəni bu dünyanın əgər tün Allah verib və ona görə də sevirəm bu dünyada Allaha qatmadan ötürü, çatmadan ötürü, liqa Allahdan ötürü çox şeylər var. Ancaq onların seçəcəksən. Sən də o birisiləri tikanları ilə işin olmayacaq. Biz nə dünyanın sevinci ardandır və dünyanın sevinci nədədir? Və hətta dünyanın sevinci nədədir? Biz elə bilirik ki, yağlı bozbaş olsun, qarnımız doyulsun. Ayağımızda yaya qışa nisbət ayaqqabı olsun, paltarımız yerində olsun. Minməyə maşınımız olsun, yatmağa evimiz və öyünməyə övladımız və nəslimiz və rahatlaşmağa, yaxşı gün keçirtməyə ailəmiz. Bu ondan ötürüdür. Dünya, bu deməli dünyada sevinci bundadır. Amma Allah deyir, əl-malı vəl-bənun ziynətül həyatı dünya. Elə övladdır vardır, dünya həyatının ziynətidir. Əleyhissalam da Quranda da ayə varımızdır. Əl-malı vəl-yomə la yənfə əl-malı vəl-bənun illə əmənətəllahə bi qəlbin səlim. Qiyamətin günündə övladına mal fayda verməyəcək, ancaq fayda verən o salamat qəlb olacaq ki, ondan gələsən. Əleyhissalam da o ki, bunu, məşhur münacatı var, dəfələrlə eşitmişsiniz, ya oxumusuz, Həzrət orada deyir ki, Allahümmə inni əsəlükəl əmanə yovmə la yənfəl malu vəlalı bənun illa mənətə Allahə bi qəlbin səlim. Allah səndən aman istəyirəm. Həzrəti Əli deyir, ha? Həzrəti Əli deyir, ha? Deyir Allah, Cənab Cəbrəlin ustadı deyir, ha? Bilirsiniz nədən danışıram? O deyir Allah, inni əsəlük Allah, mən səndən istəyirəm əl-əman. Əmanı. Hansı günün əmanın? Yomə, layyən fəalı, malı və ləlbənun. O gün ki, orada nə övlad, nə də var dövlət fayda verməyəcək. İlla mən ətə Allaha bir qəlbin səlim. Bilirsiniz nədir? Ya Allah, yəni mənə də qəlbi səlim ver. Çünki qəlbi səlim olmasa orada əman yoxdur. Bu dünyada deyir, nə bunu, nə bunu. Mənə bir dənə qəlbi səlim ver ki, gəlim qiyamətin günündə də nə olum? Bu nə Həzrəti Əli Aleyhisselam deyir. Dünya budur. Nə övlad, nə? Var, deyir kişiyə, salihə bir dənə xanım vacibdir. Dünyanın o əhəmiyyətli işlərindən ki, insana vacibdir, bir dənə salih ya salihə ailə ola. Salih övlad ola, bir də insandan salih əməllər qala. Ki, bunun hamısına bir yerdə deyirlər, salih, baqiyyatı salihat. Quyu qazıb, ağac əkib, suyundan içəcəklər, körcəsindən istifadə edəcək, meyvəsindən istifadə edəcək, bu bunun üçün ehsan. Övladdır qalacaq bunun dalıcan ibadətin, itaətin, borcun, xərcin, filanın, hətta atanın borcu, xərci qalmasa da elə sırf bir dənə övlad təhvil versə cəmiyyətə ki, Allah istəyən övlad olsun, baxmayaraq ki, övlad nə bunun qəza namazı yoxdur qıla atasının, nə borcu yoxdur verə, elə öz namazını qılacaq, öz orucunu tutacaq, oradan Allah Teala onun payına dəymədən ata üçün də bir dənə, buradan bir dənə ayıracaq. Elə Salihə xanım da onun kimi. Ayətullah Xuçanın o qərb səfəri kitabı, səyahəti kitabı vardı, oxumuşsuz onu. Düzdür, bəzi üləmalardan dedilər ki, belə işim yoxdur, amma hər halda belə bizim həzm elədiyimiz bir məsələdir. Ayətullah Xuçanı o ki, həmin onu, o klinik ölüm keçirdir. İndi belə deyirlər də. Ha, klinik ölüm deyirlər də. Ölür təzədən deyirlər, bərzəxtdən qayıdır. Bu belə çətin bir şey deyil. Bizim məsələn elə təqvalı cəmiyyətimizdə bizim böyüklərimiz var ki, biz gərək bununla fəxr eləyək. Movti ixtiyariləri var imiş onların. Ya vardılar. Məsələn Ayətullah Behçətin. Movti ixtiyarısı var idi. İmam Xümeyni deyir, onun movti ixtiyarısı vardı. Və ondan böyük adam təsdiq eləməyəcək ki. Və
Ayətullah qazı deyir, onun mövdu ixtiyarısı var, təbatəbayın ustadı. Və bu iki nəfəri də büyünləri kim yeryüzündə sözün qəbul eləməsə, and olsun Allahın izzəti cəlalına o adamın təmənnası olmasın ki, imam zaman gələndə onun sözü mən qəbul eləyəcəm. And olsun Allahın izzəti cəlalına. Hətta bu gecə səhərə qədər 200 rəkat namaz da qılsa. Bunu mən deyirəm sizə. Allah ömür versin, gəlsin, mən göstərim həmin adamı belə. Tək mənə yox, ölsəydə dirilək, nə böyük şeydir, Allahın əlində çətin deyir ki. Ayətullah Behcət yazır bir dənə məktub Ayətullah Qaziyə. Yazır ki, bir nəfərin mövti ixtiyarısı ola. Yəni, istədiyi vaxt özünü öldürə. İndi əbədəliyi də öldürə, mümkündə olsun o. Ola da bilər üç günlük. Evdə danladılar səni, xoşun gəlmədi. Arvat dedi, niyə bunu belə alıbsan? Uşaq dedi, mənə pul ver. O birisi dedi, küslün, öldür özü. Qoy üç gün şivən salsınlar üstündə. Sonra da ailələrindən, nə, belə olarsınız. Bundan sonra sizin başınızı oynatacaq. Məqamdır, amma hanı, tifayda, bizə qismət deyir. Bizə qismət deyir, biz ələ gətirə bilmirik. Yoxsa və illa Allah onu adam xüsus, Allah onu bir dəstəyə məxsus edəyib. Amma o dəstəni Allah Taala müəyyən eləməyib kimdir. Deyib, dəstur verib, kim gəlib çıxsa bura onundur. Yazır ki, bir nəfərin moti ixtiyacısı olan və özün üç gün öldürə. Üç gündən sonra bu ayıldı, yemək payların kim yeyib, neynəsin ondan? Belə bir şey. Namazların hökmü nədir deyir. Ölüb də, ölüdən də ibadət saqitdir. Bu da ixtiyari şəkildə özünü öldürüb. Komentari olacaq, bulara, bu sözlərə. Bunu özlərində görməyib də, bu yetimdə gün kim nə yazsa qorun, narahat olmur, heç kefizə dalmur. Bozbaş deyir ki, qonşu bir pay bişirə, ya halva deyir ki, bir qazan bişirə, deyir ki, içərə sabah halva buna deyirlər. Behcətdən var idi. Heç kimin yoxdur, heç kimin. Heç kimin yoxdur. Hansı millət, hansı məzhəb, hansı deyil, heç kimin yoxdur. Baxın, Hindistanda var bir iki nəfər, yerdən qalxıb bu hündürlükdə dayanırlar, külon təpəsinə. Qarğıya bax, gör, hardan uçur. Onun ki, heç nə ac qalmır, nə susuz qalmır, nə də məşq eləmir, görsə hardan uçur. Ona bir şey versəydilər, onda qarğa gərək Hindistanın padişahı olaydı. Gərək gedəydi İndira Qandının qəbrinin üstünü batırıydı ki, burada padişah mən olmalıydım. Sən niyə gəlib olubsan? Sizdə qəhrəmanlıq odur ki, bir adam riyazət eləyir, özün qaldırır, göydə belə dayanır. Gör, mən hələ hardan uçuram. Bu boyda da qanadım var da, elə deyir, qarğa. Elə, heç kim də yoxdur ondan. Deyir, indi bunun namazı nə olsun? Bu adamın namazı nə olsun? Həcim qərib, daha danışasan bundan, biləsən səhərə qədər, çox məsələlər. Və o adamlar ki, inkar eləyirlər, ha, hətta bəzən şiələr, qoy ilə yeri gəlib deyim də, danlayın biraz. Zəng eləyirlər, bu məsələ var, ha, bu məsələ, bu məsələ. Ki, bəzi məsələlər var, hətta bəzən cəmiyyətə də çıxır, bir bundan qabaq da çıxmışdı, elə bəzi şiələr də elə duruşmuşlar, bəhanə düşmüşdü əllə, vırırlar sağa sola, özümüz ki, özcə, kim gəldi elə, şapba, bəzən adamın əli gidişir, dədəsi də gəlsə qabağına vıracaq, nənəsi də gəlsə vıracaq, niyə ki, bunun əli qaşınır, kimisə vırmalıdır, elə deyil, görsən adam var mı, sən dəlidir də, dəlidən də hər ədə bir xasiyyət olur axı. Görsən, dəlidir, o üçün ruhu xəstədir, düzgün işləmir. Görsən, bir dənə şey yazılır, qalır burada, elə onu davam edir. Məsələn, mən dəli görmüşəm, işi ancaq adam dişləmək idi. Onun qabağına inək də keçsəydi, düşünür, tutum qulağını dişləyirdi, özü də qulaq dişləyirdi. Nə keçdi qabağına dişləyirdi, abi inəyi niyə dişləyirsin, gedməsən, da Brejnevin qulağını dişlə. Onun nəyinə lazımdır, qulaq Brejnevin qulağıdır, ya inəyin qulağıdır. Heç əslində fərqi də, əslafırlar, inəyə cavab vermək olmaz qiyamətdə, fərqi də yoxdur belə. Ona dişləmə, adam var ona, hə də o futbol oynamaq lazımdır. O komanda seçmə, məhz nəzərində deyir. O istəyir futbol oynaya, hə? Bir dənə top olsun, bir iki nəfərdə adam. İndi ingilis olsun, yəhud olsun, məsih olsun, piyanistik olsun, şərabxor olsun, halalzadə olsun, haramzadə olsun, buna fərq eləmir. İndi görürsən, oynaya-oynaya gəlib çıxım namaz qılanlarında içərsində. İndi sözüm bundadır ki, hə, görürsən, qarışır dəri aləm bir-birinə, o məsələlər ki, bizdə olur və hətta möminlərə, məsələn, qəribə gəlir. Məsələn, indi məsələn, dünyaya uşaq gətirməyən bəzi formaları var. Ki, məsələn, tibb ürünləri onlara neynir? Görürsən, çox qəribə gəlir adama. Aşıq da buna fiqh icazə verir də. Hətta bəzi məzhəblərin fiqhində olmamağı da bilirsiniz o nədəndir. O məsələlərdən, keçən dəfə də deyəsən işarə elədim, o məsələlərdən ortalığa çıxan
İkinci məsələlər var ki, onların alimləri, fikirləri ona cavab tapa bilmirlər, nəticədə onlar deyirlər haramdır. Nəticədə deyirlər haramdır. Məsələn, mən ona oxşar bir misal vururam. Bir qadın bir uşağa süd versə, o uşaq ona nə olur? Məhrəm. Ərinə məhrəm. Uşaqların hamısına məhrəm. Hə? Və bunun bütün uşaqları bu bir dənə uşağa məhrəm. O birisi uşaqlara yox. Məsəl üçün deyir amma bunu. Görürsən, məsələn, bizim alimlər bunu caiz bilirlər. Bir dənə məzhəbin alimi caiz bilmir. Niyə? Çün bizim alim bu süd verəndən sonra hansı oqqalar çıxacaq ortalığa, kim kimə məhrəm olacaq, kim kimə naməhrəm olacaq, hansı formada olacaq, bunları izah eləyib deyə bilir. Amma o ki, izah eləyə bilmir, dalıcın axı, bilirsən, İmam Sadiq açmış fiq qapısı lazımdır bunlara şey eləsin. Hələ elə yoldan keçən, at minən piyada gedən, açdığı qapıdan o şeyləri həll eləmək olmaz. Çünki həll eləyənmir, deyir ki, başqa özgə arvadın südü özgə kişinin uşağına, özgə arvadın uşağına nədir? Haramdır. Doğrulan məsələləri nə eləyə bilmir? Həll eləyənmir. Əli ibn-i Yəhiyə ibn-i Əksəm ki, qırmızı mollalardan idi, çağırdılar, İmam Cavad əleyhissalama sual verdi mütəvəkkilin yanında. Dedi, bir də də adam həcdə ovovluya, onun hökmü nədir? İmamdan bunu soruşur. İmam 17 dənə sual verdi onun bir dənə sualına. Hansı həcdə, həc mərasimi ovlayıb, belə vaxt ovlayıb. Gecə ovlayıb, gündüz ovlayıb. Böyük heyvanlardan olub, kiçik heyvanlardan olub. Uçanlardan olub, nəm sürünənlərdən olub. Bilə-bilə ovlayıb, ya bilməyə-bilməyə ovlayıb. Öldürücü şeylə ovlayıb, öldürücü olmayan şeylə ovlayıb. Hələ mənim yadımda olan 17 dənə. O dedi, qələt eləyəsən canım mənim, ya, nə özümü saldım işə. Sən indi qələt eləməmsən, qələti onda eləməmsən ki, gəlib oturmuşsan nə? Mütəvəkkilin yanında deyirsən ki, Allah Quranda deyir ki, əti'ullah və əti'ur-rəsul və ulul-əmr-i minkum. Əlindən də mütəvəkkili göstərmişsən. Onda qələt eləmişsən. Cavab verə bilmirlər, nəticədə gəlirlər, görürsən, açıq-aşkar, bir müasir dövrdə ki, şəriət icazə verir, çox rahat bu problemin altından çıxmağa, görürsən, ona qadağa qoyurlar. Niyə? Dalın gətirə bilmirlər. Nəsə, bu mövti ixtiyarı da bir dənə bəhsli ki, bilirsən, nədir? Ona düzgün yolundan getmək lazımdır. Heç vaxt kilsədən adam o məqama yetişə bilməz. Gələ düzgün yolundan getsin. Deyir, ağa, mən bu belə elədim. Bir nəfər neyniyə? Mövti ixtiyarısı ola, özün üç gün öldürə, üç gündən sonra ailə, onun o üç gün namazının, orucunun qəzası ona vacibdir, vacibdir. Üləmadan biri danışır, deyir ki, bu məktubu Ayətullah Qazi oxuyanda atama dedi ki, atama dedi, atası da Ayətullah Qucani, elə həmin Qucanın atası Ayətullah Qucani. Atama dedi ki, bu iş Ayb-i Ehcətin özünə aid olan məsələdir. Yəni o mövti ixtiyariya kim sahibdir? Elə Ayb-i Ehcət özüdür, İmam Xümeyni də dedi. Baxın, insan gəlir bu yerə yetişir. Harada yetişir bu yerə? Dünyada yetişir bu yerə. Çünki dünyanı Allahınki bilir. Allah da bu dünyanı ona nə üçün verib, onu bilir. Pəs həm bunun qiymətin, həm verənin qiymətin, həm verilənin qiymətin nəticədə gəlir o məqama yetişir. Biz namaz özün başa düşmürük. Namazı kim göndərib, çox vaxt ondan qafil oluruq və nə üçün göndərib, ya başa düşmürük, ya qafil olmuşuq, ona görə də ki, mövti ixtiyarı nə deyəcək, yata bilmürük. Dərman da qucaq-qucaq al. Və bu qədər problemlərimiz var. Hətta bizim o psixoloji problemlərimiz var, ha? Bunların çoxunun hamısı bizim bu ibadət və itaətimizin yerində olmamağına görədir. Biz nədən? Gərginlik keçirdirik. Az qalarıq, susuz qalarıq, filan kəsbə. Eşitdi filan kəsbə, vay dədə, yarım kilo tər getdi, ves attı bu adam. Eşitdi filan kəsbə dünyanın. Mənim bir ustadım var idi, lan əvvəl onlardan dərs alırdım. Allah rəhmət eləsin, tamam ustadların hamısın. Hə. Onun elə bil, qohumlarından kimsə, yaxınlarından kimsə ailə qurub. Bir müddət keçəndən sonra bunların övladı gəlib dünyaya.
Kimsə xanımlardan bir nəfər ki, indi buna qağa deyilmiş, qaça-qaça gəlib, ay qağa, ay qağa, muştuluğumu ver. Deyir, ha, valla, verim də. Deyirlər, molla simic olur, amma elə deyir, valla. Biz gördüyümüz mollalar elə deyir. Siz kim keşiş görmüşsünüz, nə görmüşsünüz, adını simic koyursunuz, deyə bilmən. Amma biz gördüyümüz mollalar, elə bizim sümiyimiz o molların evində tuturub, o mollaların evində. Bu simic olsaydı, biz hardan bu şeydi, hələ bir xeylaqda çalışdıq, orada tutduğumuz vestən ataq, elə deyir. Deyir, hə, görüm də bala, muştuluq, amma adın qoy, münasibəti nədir? Deyir, filankəsinlə filankəsin uşağı oldu. Bu da böyükmüş, onlar deyir, bu axmağın biri axmaq, onun arasında muştuluğu düşür. Ərə gedən, evlənən elə uşağı olmalıdır da. Elə deyir, ona nə muştuluq? İndi deyir, filankəs öldü, görsən, dünyası qara gəldi. Ay, balam, bu dünyada yaşayan nə eləməlidir? Ölməlidir. Bəs yəqinimiz yerində deyir. Biz ki, elə gecə gündüz ölüm deyirik, bəs bunu eyni bənzəyir, baxın, adını çəkmirəm, məşhur bir dənə şeir deyən var idi, səhnədə hamı onu deyib, görüb. Boy şeiri qəşəy-qəşəy deyirdi, xanım idi bir dənə. Ya başqa-başqa şeir deyənlər var. Siz elə bilirsiniz ki, o şeiri deyir, ha, onun o şeir deyəndə, o yazan kimi elə onu yaşayır. Əslən, o sadəcə şeir deməyə bilir. Yəni, artistdir, yaxşı mənada. Şeir deməyə bilir. Hə. Amma, məsələn, o Füzuli ki, hikməti dünya və mafiha bilən arif deyil, arif oldur bilməyə dünya və mafiha nədir? O ki, onu canına hopub o məsələ, əleyhissalam barəsində sonra onu götürüb qələmə, onu heç vaxt o yaşaya bilməz. Heç vaxt onu düşünə də bilməz. Hə, ona görə də görürsən, gah vergilin yerində qoymur, gah nəyin? Hətta bəzən görürsən ki, çıxırlar yerlənə, o cürə məsələn qəzəlləri neynirlər, səhnələrdə də oxuyur, çirkin-çirkin adamlar. Çirkin-çirkin adamlar. Adamı yandıran nədir? Deyirsən ki, Füzulinin qəbri silkələnir bu dəqiqə. Deyirsən, dünyanın ən axırıncı adamı çıxıb onun nəyin? Yazdığı şeiri ya təsnif ünvanda, ya muğamat ünvanda neynir? Oxuyur. O insana olunan zülmün ən yüksək təcəllilərindən də biri odur. Məsələn, sən fərz edək ki, bir dənə ev tikmisən, bağ salmısan, çox qəşəy bir ali dərəcədə ki, burada gəlsinlər, möminlər otursunlar, zikr desinlər, təsbih desinlər, etiqaf saxlasınlar, ondan sonra Allaha təqərrüb eləyirsə, eləsinlər, bir də onda gəl götürsən, gəlib görürsən ki, orada bütün fəsadların namısı olunur orada. Zina olunur, qumar oynanır, içki içilir, nə bilim, yalan danışılır, ondan sonra adam öldürülür. Nə dərəcədə təsir eləyər sənə? Eyni bax, bəlkə də hələ az oxşatdım bu dərəcədədir. Biz hamısı gəlir nədən? O, biz nə onu bilmirik, kim verib, nə verib və nə üçün verib, dərk eləyə bilmirik. Allah-u Teala iman adında, təqva adında bir dənə tamam eləyirəm sözümü, söz verirəm. Bu dəfə bir saat danışmayacağım inşallah, tamam eləyirəm. Allah iman adında, bir dənə təqva adında bir məsələn, maddi döyürdü o. Göstərəm, deyəm ki, həmişə istəşən olurdu burada, yəni onu göstərirdim belə. Deyəm ki, bunun üçün məsələn bir şeydir. O maddi bir dənə məsələn, ədalətdir. Ədalət maddi bir şey deyir ki, o bir dənə mələkədir. Allah Teala deyək ki, insana imkan verib ki, özün neynəsin? Bir formada tərbiyə eləsin ki, o adam günah eləməsin. Vacibləri də yerində eləsin. Haramları da tərk eləsin. Bu formaya insan özünü salandan sonra bu insana deyirlər təqvalı, muttəqi, elə pərhizkar, Allahdan qorxan, cürbəcür dillərdə. İnsan cəmiyyəti gəlib bu formaya düşəndən sonra Allah yerdən, göydən, tamamən hər tərəfdən bərəkət atır olur. Amma gərək cəmiyyət gələ düşə. Fərd olsa cəmiyyətdə o qədər təsir olmaz. Olar, amma az olar. Hətta bu məsələni özünə aid də eləyə bilər. İl o fərdin özü cəmiyyətdə mümkündür bu formada yaşasın. Amma əsl məqsəddə cəmiyyət də odur. Ki, cəmiyyət gərək iman gətirsin, cəmiyyət gərək təqvalı olsun, Allah cəmiyyət üçün yerdən göydən neynəsin? Bərəkət. Bunun fərd üçün olmağı yenə deyirəm, məhaldır. Ola bilər, bax, bir dənə su xətti tək kəndin içində sənin həyətə gəlir.
Bu mümkündür. Məhal bir dənə məsələ deyir. Allah Teala nə edir? Və çoxlu misallarımız da var keçmişdə. Allah Teala bir nəfər təqvalıdır, bir nəfər mömindir. İndi düzdür, günahkarın yanında olmaq insanın, onun da zərbəsi dəyər adama. Amma ola bilər ki, biri ətrafın elə neynəsin, o cəmiyyətlərin içərisində elə bayaq adını çəkdiklərimiz adamlar da yaşayıb. Görürsünüz, onlara təsir eləmir. Pəs ətrafını möhkəm düzəldir də. Ətrafı möhkəm təmizləyib. O möhkəm qat əmələ gəlib də, qıraqdan gələnlər nə eləməyib? Buna təsir eləməyib. Buna təsir eləməyib. Görsən, cəmiyyətin içərisində bir formada, hətta başqalarına da nə eləyir? Bu qədər də təsir eləyib. Amma da tək adamla cəmiyyət düzəlmir də. Düzələr tək adamla cəmiyyət. Amma o tək adamın başında da gərək, məsələn, Əli əleyhissalam niyə düzəldə bilmədi cəmiyyəti? Kimdən düzəldiydi cəmiyyəti? Ətrafı olmadı. Bayaq dərsdə uşaqlara deyirdim. Deyirlər ki, İmam Hüseyin əleyhissalam nə olardı bir vilayət təkvinisindən istifadə elərdi də, elə deyir ki, bunlardan istifadə edən peyğəmbərlər çox oldu. Dedim, baxın, niyə istifadə edib, niyə eləməyib, mənim ondan işim yoxdur. Ancaq Kərbəlada ən azı 30 min qoşun deyən var, 120 minə qədər deyən var. Amma 30 mindən aşağı deyən yoxdur, mənə rast gəlməyib. 30 min hardan idi? Küfə və ətraf kətlərindən. İmam Hüseyin əleyhissalamda hara imamətə gedirdi? Küfəyə. Yaxşı, 30 min kişi ilə o zamanda küfə, qutarda küfə batdı. İndi imam vilayət təşfinisindən istifadə edib, bunları lap qırıydı. Yo cinlərə, ya mələklərə icazə verirdi ki, bunları gedib kimə nə eləyəcəkdi? Bir cəmiyyət ki, onun içərisindən. Özlə, məsələn, milyonluq cəmiyyətdən 30 min bu cürə olsa, o cəmiyyət batmalıdır, ha? Amma belə 30-40 minli, 50 minli cəmiyyətdən 30 mini bu formadadırsa, biri gəlib yəhərə, biri gəlib üzəngiyə, biri gəlib noxtaya, biri gəlib nə bilim nəyə, hərə bir şeyə də, orada Ömər Səhət hamıya qızıl vermirdi ki. Hamı muzdu, döyüşçü döyürdü. Elə onlar gəlmişdi ki, burada qənimətdən nəsə götürəcək. Bir dəstəsi də hələ Ömər Səhədi nə bilirdi, haq bilirdi, gəlmişdi. Bu adamları qırdın, özdə 30 min bir kiçik cəmiyyətindir. Gedib kimə imamət eləyəcək? Elə ondan sonra nədir? Şəhid olmaq və qanla dinə xidmət eləmək daha üstündür. Ki İmam Hüseyin əleyhissalam da elə belə elə də biz demirik üstündə ona görə üstündə. Elə bu üstün idi, yolu bu idi. Elə. Baxın, görsən nəticədə də bu cür olur. Ona görə biz ilahi vəzifə insana birinci özü deyir, əstəğfirullah Rəbbi və tövbə iləy. Duada da varımızdır. Bütün hər bir yerdə valideyn insandan qabaqdır. Bir dənə duada. Yəni, günahların istiğfarda, belə deyək də istiğfarda. Hər yerdə valideyn insandan qabaqdır. Bir qeyr az istiğfarda. Ona görə, məsələn, duamız, ayəmiz, hədisimiz deyir, Allahın məqfilli vəli valideyyə. Allah məni bağışla və övladımı. Allah bozbaşı birinci deyirsən, atıya ver. Duanı niyə? Deyir, çünki o adam ki, özü bağışlanmayıb, onun başqasının barəsində duası qəbul olmaz. Ona görə əvvəl gərək özün bağışlanasan. Sonra ki, birinci valideyində onu istəyəsən. Ona görə bizim vəzifəmiz qurulanda gərək belə quraq. Əvvəl özümüz və cəmiyyət. Özümüz cəmiyyət. Özümüz cəmiyyət. Ha, ondan sonra bir dənə cəmiyyət olandan sonra gəlir həmin bu ayə nəyir? Özün büruzə verir. Həmin təqva, həmin iman, bir dənə cəmiyyətdə cəmaat da bu dəqiqə 99% hamı belə bitkə çörəkdən ötürü özünü öldürür. Allah da deyir ki, mənə tabi ol, mən də sənə özüm kimi qərar verim. Elə sən birdən iradə eləsən, evvə də çörək gələr. Elə deyir, hədis ki, İmam Həsən əleyhissalamdan məşhurdur o hədis. İmam Həsən əleyhissalamdan mən çox eşitmişəm də, məşhurdur. Bir Allah dedi ki, mən də mənə tabi ol, hədisi qudsilərdən. Mən də sənə özüm kimi qərar verim. Mən nə deyirəm, ol, olur, sən də nə deyirsən, olur. Allah bu kainata ol dedi, oldu. İndi sən də onun kimi olsun, Allah sənə o icazəni versə, sən gündə bir dənə təndir çörəyi Allahdan ala bilməyəcəksən. Bir şey ki, Allah deyir, ilahiləşəcəsən. Mən nə desəm, ol, olur. Ay bəndə, sən də nə desən, ol, olacaq. Yaxsı, tezlərinin axşama bir təndir çörəyini işləmirsən, elə bir kəlmə deyirsən, bir dənə təndir çörəyə gəlsin, gələr, sonra gedin, nə ilə ginən? Müşkülləri vəllələdə.
Hətta biz bəzən o qədər süsləşirik, o qədər tənbəlləşirik, o qədər naümid oluruq. O hədis, o ayə, o söz ki, onu özümüz deyirik, hətta başqasına, özümüz də onun tərəfindən, o işin doğrulmağına görsən nə inirik? Özümüz də hələ elə o dərəcədə etimadımız yoxdur. Sən o tərəfə deyirsən ki, qıl, inşallah bir işdə gedəcəm. Özüm də qılıram 20 ildə, amma hələ görüm ki, nə dərəcədə imanım var, bu namaz mənə bir işdə aparacaq. Elə deyir, bu formada elə bu müşkülün həll olacaq. Ayətullah o qazilərdən biri Məşəd, Təbrizdə gəlib ayətə görür, bir dənə toyuq var ayətdə. Deyim, tamam edirəm, 2 dəqiqəmiz qalıb, qoymayacaq inşallah 1 saat tamam ola. Gəlir görür, həyətdə bir dənə toyuq var, çıxanda. O qonşuya deyir ki, ay bala, bizim həyətdə bir dənə toyuq var, gör o nədir? Qədim cəmat mollanı seyidi çox istəyirdi. Dərsdən qaydanda o dükançı deyib ki, ağa soruşdum, o filan məhəllədə bir nəfərindir, banlayıb, cəmat da deyirdi, toyuq banlasa, gərək aparasan, verəsən, molla yiyəsən. Həqiqəti yox idi, amma o həqiqətsizdir, yarada bizə bir toyuq yedizdirirdi, püstür. Bu da qadir deyir, götür, apar, ver ona, denə qələtin eləsin, dənin az versin, banlamayacaq. Toyuq niyə banlayar? Çox yeyib, ondan öz verədə banlayır da. Görmüsən bu dünyada banlayanları, iki təkər üstündə maşını sürənləri görmüşsün, nədəndir? Harınlıqdandır da, yalı artıq düşüb ondandır da, yoxsa bunu heç mən sürmürəm iki təkər üstündə. Evdən çıxandan ayətəl kürsü oxuyuram, cızılmasın, bura çatana qədər buradan duayına. Amma o harınlıqdan, qudurqanlıqdan eləyir ilə. Yalı çox düşüb, ona görə banlayır, apar ver. Bu eyni də ayətullah, o qazı, qazilər çoxdur da, elə binəsidirlər. O qazının da əl tutmağı çox yüksək dərəcə deymiş. Mollalıqda o məsələsi çox yüksək dərəcə deymiş. Elə kim gələrmiş ehtiyacı, biraz elini tanıyarmış, ya inanarmış, ehtiyacını bərtərəf eləyərmiş. Ətrafında da möminlər yaxşıymış da, yaxşı pul qoyulmuş ixtiyarında, bu da ehsan eləyirmişlər də. Deyir, salavat yüzə bağlıb, elə deyil də. Hə, elədir. Hə, bu eyində bir nəfər gəlib, deyib ki, ağa, mənim borcum var, mənə biraz köməklik. Bu da əlin atıb cibinə, fikirləşib, görüb heç nə yoxdur. Deyir, valla, heç nə belə çətinliyidir, doy elərəm. Deyir, ağa, çətindir vəziyyətim. Deyir ki, valla, çətinliyidir, doy elərəm. Deyir, ay, rəhmətliyin oğlu, borcu gəlib durub qapıda, dal qapıdan çıxıb gəlmişəm. Avrım gedir, sən də deyirsən, dua. Sən dua nələ qəbul olmaya, deyir, ayətullah qazi qaça-qaça gedib, bir 30 metr olana. Deyirlər, ağa, nə oldu? Deyir, bax, qaçın oradan, bu dəqiqə bəla gələr, sizi də məhv eləyər. Duanın qəbul olmasına şübhə eləmək günahı kəbirədəndir. Bir adam da elədiyi duasının 100% qəbul olunmasına arxain olub o duaya başlamasa heç vaxt qəbul olmaz. Pəs budur məsələmiz. Elə bir dənə adam özü özünə təlqin eləyək ki, inşallah bu dua ilə mən məsələmi həll eləyəcəm, elə bismillah eləsə çox problemin həll olar. Yeganə istisna hal var ki, hətta bunu bəziləri qəbul eləmir ki, mən onun hədisin üçün özüm oxumuşam, ona görə deyirəm, hə, bu duanın qəbul olunmağı sənin barəndə məsləhət olmaya. Amma biz qəbul olmayan dualarımızın hamısını qoymuşuq bu hədisin üstünə. Hətta da bunun biri məsləhət olmadı, ikisi məsləhət olmadı, üçü məsləhət olmadı, dördü məsləhət olmadı. Boynu al ki, günahkarsan ona görə qəbul olmur. Nəinki məsləhət deyir. O günahı boyuna almamaq da, çünki özü təkəbbürdür, o günahlardan biridir. Allah Muhammed Al Muhammed xatirinə bizim dualarımızı qəbul olan dualardan qərar versin. Günahlarımıza qələmi əff etsin. Muhammed Al Muhammed xatirinə Allah Teala bizdə həmin o duaların qəbul olunmasından ötürü lazım olan arxayıncılıq, itminan
İnşallah tezlicən bərqərar eləsin. Amin. Allah Teala bağışlamamış dünyadan aparmasın. Amin. Muhammed al Muhammed xatırına dünya və əhli, dünya və axirətdə Quran və əhl-i beytdən bizi ayrı salmasın. Amin. Dünyada ziyarətlərindən, axirətdə şəfaətlərindən bir nəsib eləməsin. Amin. Allah Teala nəslimizi, bədi nəslimizi bu əqidədə sabit qədəm eləsin. Amin. Muhammed al Muhammed xatırına tamam möminlərə, xüsusən bu cəmdə əyləşənlərə halaldan bolluca ruzu qismət eləsin. İlahi, bərəkətli uzun ömrə tay eləsin. İlahi, özündən möminlərdən başqa bizi heç kimə möhtac eləməsin. İlahi, bizə rəhm eləməyənləri bizə müsəllət eləməsin. İlahi, İslamın düşmənlərin tezlicə məhv nabud eləsin. İlahi, din böylərimizi, məraci izamı, yerin göyün bəlasından hifz eləsin. İlahi, Allah onların sözlərin nüfuzlu, təsirli qərar versin. İlahi, Muhammed Ali Muhammed xatırına tamam möminlər, xüsusən bu cəmdə əyləşənlərin nə müşkilləri var, tezlicə müşkillərin həll eləsin. Xəstələrimizə şəfaya acil inayət eləsin. Borcu olanların tezlicə borcların xəzanı qeybindən əda eləsin. Ağamız İmam Zamanın qəlbi nazəninin bizim tərəfimizdən razı xoşnud eləsin. Ağanın elədiyi duaların hamısını bizim barəmizdə qəbul eləsin. Məhəmməd Ali Məhəmməd xatırına ağanın zuhurunda təcil eləsin. Zuhurda olan maniyələri bərtərəf eləməkdə bizə də tövfiq əta eləsin. Biz o ağanın zuhurunda ağanı tanıyıb, ağanın xidmətində olub və onun xidmətində şəhadətə yetişənlərdən qərar versin. Salavat.